Salam əziz dostlar, hörmətli poeziya, şeir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz, hörmətli, çox dəyərli həmvətənlər, yurtdaşlar. Həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağıyevin YouTube-da İlqar Tağıyev İlqar Unusluq kanalında xoş gördük sizləri. Əziz dostlar, bu sizlərlə kanalımızda 2525-ci görüşümüzdür. Bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə yeni, maraqlı, xoşunuza gələcək, zövqünüzə oxşayacaq şeirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli sözlər və deyimlər yazaraq təqdim etməyə çalışıram. Əgər təqdim etdiyim bu şeirlər sizlərə zövq verirsə, xoşunuza gəlirsə, demək hələ ki, yazmağa, oxumağa və dinləməyə dəyər. Əziz dostlar, bəyəndiyiniz şeyləri like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Unusluq kanalına abunə olmağı da unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlar, bu dəfə sizlərə Nakəm Eşq Əfsanə Məhəbbət şeirlər silsiləsindən yazdığım bir şeiri təqdim etməyə çalışacağam. Ümid edirəm ki, bu şeirdə bəyənəcəksiniz. Belə ki, görkəmli şairimiz Söhrab Tahirin eyni adlı şeirinə nəzirə olaraq yazdığı bu şeir belə adlanır. Öldürəcək bu qız məni. Şair deyir, tutuldum qara sevdaya. Dərdim, qəmim gəlməz saya. Ruhum uçub getdi aya. Öldürəcək bu qız məni. Yollarına gül əkərəm. Hər əzabını çəkərəm, oldum məcnun, fərhad, kərəm, öldürəcək bu qız məni. Tellər qara, göz badamı, zalım, demir alq adamı, yandırır, yaxır adamı, öldürəcək bu qız məni. Düşdüm eşqin cəfasına, qara sevda bəlasına, gedin deyin atasına, öldürəcək bu qız məni. Dedi mənə, söyləm adam, sandım ki, özgəyəm, yadam. Dedi, səndən olmaz adam, öldürəcək bu qız məni. Nə söz desən, çıxarar qan, həsrətindən alovlan, yan. Necə dözsün nazına can, öldürəcək bu qız məni. Qəfil ölmək istəmirdim, kəfil ölmək istəmirdim, səfil ölmək istəmirdim, öldürəcək bu qız məni. Dərdin, sirrin bildirməzdi, ağladardı, güldürməzdi, Allah məni öldürməzdi, öldürəcək bu qız məni. Baxmaz şairə, yazara, saldı sağalmaz azara. Sürüyür cora, məzara, öldürəcək bu qız məni. Yazdığım şeir məzəli, İlqar, İlqar sevmə bu gözəli. Bir gün axırı, əzəli, öldürəcək bu qız səni. Bir gün axırı, əzəli, öldürəcək bu qız məni. Öldürəcək bu qız məni. Öldürəcək bu qız məni. Dinlədiyisin, çox sağ olun, təşəkkür edirəm, əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Tağıyev, İlqar Unusluq kanalına abunə olmağı da unutmayın. Güzəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ salama, xoşça qalın.